Bilal oğlu Tanrı verdi. 1 aprel 1977-ci ildə Dərbi Azərbaycanın Amasya rayonunun Qızıkət kəndində anadan olub. 1984-cü ildə kənd orta məktəbinə daxil olmuş və 1994-cü ildə Bakı şəhəri Səbail rayonu 163 nömrəli tam orta məktəbi bitirib. O, 1997-ci ildə Bakı Dövlət Universitetinə daxil olmuş və 2000-ci ildə məzun olub. 2005-2007-ci illərdə Xəzər Enerji mərkəzində müxtəlif kompüter proqramları və digər proqramlarda biliklərə yiyərlənib. Bununla əlavə müxtəlif təlimlərdə iştirak edib. 2016-cı ildə Azərbaycan Respublikası Təhsil Nazirliyinin sifarişi əsasında UNESCO və Xəzər Universitetinin təşkilatçılığı ilə potensial məktəb direktorları kursunun müvəffəqiyyətlə başa vurub. Professor Anar İskəndərovun rəhbərliyi altında doktorantura təhsilini davam etdirir. Pramil Təmir verdi 2003-cü ildə Bakı şəhəri Səvari rayonu 163 nömrəli məktəbə tarix müəllimi təyin olundu. Müxtəlif zamanlarda Bakı şəhəri 329 nömrəli məktəbdə və hazırlıq kurslarında çalışıb. 2017-ci ilin yanvar ayından 6-sında Qara Dağ rayonu Faiq Rəfiyev adına 166 nömrəli tam orta məktəb litsiyaya direktor təyin olunub. Bir müddət sonra öz ərizəsi ilə direktor vəzifəsindən azad olunmuş, əvvəl işlədiyi 163 nömrəli tam orta məktəbdə tarix müəllimi kimi fəaliyyətini davam etdirib. Eyni zamanda Azərbaycan Respublikası Təhsil Nazirliyinin yanında dərsliklərin qiymətləndirilməsi və monitorinq üzrə ekspert kimi fəaliyyətini davam etdirib. Salam, hörmətli izlədicilər. Ömür yolu verilişlər növbəti qonaqlılışında xoş gəlmisizlər. Verilişimizin növbəti qonağını sizə təqdim edirəm. Ramil müəllim. Ramil Tanırverdiy, tanınmış tarixçi. Ramil müəllim, sizin maşallah sorağınız hər yerdən gəlir. Çox qürur vericidir ki, sizin zəfər tarixi, ümumi tarix, tarixlə bağlı çox böyük işləriniz var, bu gün böyük işlər görürsüz. Azərbaycan tarixinin tədrisindən başqa eyni zamanda bu gün siz 163 nömrəli Tamorta məktəbdə həm direktor əvəzi kimi, eyni zamanda da 20 ildən artıqdır ki, tarix fənnini tədris edirsiniz. Necə gedir işlər? Zəhmət olmasa bir az bioqrafiyanızdan tanış olaq. Çox sağ olun. bizi bu veriləşdə birlikdə şans verdiyiniz üçün belə bir layihədə bizə iştirakımız üçün şərait yaratdığınız üçün təşəkkür edirik. Demək mən özüm 1977-ci ildə anadan olmuşam. Daha sonra isə artıq həyat şəraiti elə bir vəziyyətə gətirdi ki, biz Bakıda məskunlaşmalı olduq. Sonrakı müddət ərzində mən elə ilkö orta təhsilimi artıq 163 nömrəli məktəbdə təhsil almağa başladım və bu məktəbdən də məzun oldum. Bu vaxtdan etibarən mənim həyatda ən böyük arzum oydu ki, müəllim olum. Sözsüz ki, bunu mənim müəllimlərim artıq mənə bu fikri beynimə yeritmişdilər və bunun üçün çox çalışırdım. Özdə xüsusən tarix məlum olmağa çox arzuluyurdum. Elə bir şərait gəldi, artıq biz I Qarabağ müharibəsi dövründə çətinliklə də olsa 90-cı illərin o vəziyyətində inüstə hazırlaşmağa başladıq, ali məktəbə hazırlaşmağa başladıq və bu vaxtdan etibarən məktəbdən məzun olduq 1994-cü ildə. Məzun olduğum zaman məktəbdən ayrılıb gedəndə həmişə geri döndüm bir məktəbə baxdım. Dedim biz artıq vəfasız çıxıb bu məktəbdən çıxıb gedirik səni tərk eləyirik. Ancaq mən söz verirəm ki bir gün bu məktəbə müəllim olaraq geri qayıdacam. Sözsüz ki, bu hər bir şagirdin özünün arzusu idi, diləyi idi. Elə də mənim belə bir arzularım var idi. E, Allah'a çox şükür olsun ki, doğrudan da mənim bu bəlkə də düşünərək deyil, təsadüfən dilə gətirdiyim arzularım həyata keçdi e, və bu məktəbə 2003-cü ildən etibarən tarix müəllimi kimi gəldim və o dövrdən indiyə qədər də məktəbdə tarix müəllimi kimi fəaliyyət göstərirəm. E, qısa bir zaman ərzində həm də məktəbdə direktor vəzifəsini müvəqqəti olaraq icra edirəm. Ramim müəllimlə mən 2004-cü ildən bu məktəbdə işləyirəm, amma Ramim müəllim 1 il də məndən qabaq 2003-cü ildən bu məktəbdə fəaliyyət göstərir, fəaliyyətinə başlayıbdı. Həm də Ramim müəllim bu məktəbin məzun olubdur. Yəni bu məktəbdə oxuyub, təhsilini davam etdirib və yenidən bu məktəbə dönüb müəllim fəaliyyətinə başlayıbdı. Framim müəllimi mən İç gələn ildən burda özümə aramızda o qədər də yaş fərqi yoxdur. 1, 2, 3 yaş fərqimiz olar. Özümə bir örnək kimi götürmüşəm. Çünki nə çətinliyi məyub, istəyir, iş barəsində, istəyir, dünya görüşü barəsində, istəyir dünyada baş verən hadisələrlə. Biz həmmişə oturub müzakirə eləmişik. Çox gözəl insana düzgün yol, istiqamət verən bir insandır. Bağlayım ki, yaşı e, belə deyək də, yaşı az olub, yəni gənc olmuşuq, amma həmişə düzgün yol göstərib. Mən e, sonda bunu da deyəcəm, hələ onun haqqında bir bəzi fikirlərimi deyim, sonda bir fikrimi deyəcəm, bəlkə də sizə də qəlbə gələcək. Bu e, belə deyək, illərdir, 20 ildir, əgər mən bu insanla bir məktəbdə işləyiriksə, çalışırıqsa, çiyin-çiyinə müəllim yoldaşı olmuşuq. Mən 20 ildir burada təşkilatçı vəzifəsində işləmişəm və o da bizim müəllimimiz olubdur. Hər bir e, halda bizə köməyi çox dəyib, çox böyük, belə deyək, böyük ürəyə qadir olan bir insanda. Bir də sizə bir deyim ki, onun bir gözə məxfiyyəti var ki, bu məktəbdə mən elə bilmirəm, elə yəni deyə bilmərəm ki, bu məktəbdə kiçikdən böyüyə qədər, yəni ağ bir çeykdən kiçiyə qədər Ramun müəllimin hörmətini saxlamayan bir insan olsun. Çünki onu özü qazanıbdır ə çox yenə yəni deyirəm yaxşıca bəlkə məndən balaca dursa da zəhmətli insandır. Yəni o zəhmətli deyəndə ki sözü deyəndə də bir neçə dəfə adam fikirləşir ki bu insana bu cümləni nə formada deyim ki, yəni onu düzgün ə, yəni ifadə edə bilim. Yəni ona görə deyirəm ki çox zəhmətli insandır həm də gözəl qərbli, düz istiqamət verən şagirdlərlə şagird belə deyək də valideyn münasibəti, məktəbin valideynləri belə ə e, necə deyim o qədər sevinirlər ki bu insanı görəndə çünki hər tərəfli insandır da. Yəni tərif bu qədər tərif deyirsiz ki, yəni iş yoldaşımızsınız niyə görə belə bu qədər tərif tərif deyir? Həqiqətən belə bir insandır. Buna layiq bir insandır. E, bu yaxınlarda da bizim məktəbimizə müvəqqəti də olsa direktor əvəzi e, vəzifəsinə təyin olunubdu. Ona bu vəzifədə uğurlar arzulayıram. E, çox e, istərdim ki bu vəsifdə daimi olsun. Baq dedim sizə ki, sonda bir söz demək istəyirəm. Onu demək istəyirəm ki, bu yaxınlarda bir neçə gün bundan qabaq məktəbimizdə Novruz şənliyi ilə bağlı, yəni adətənənəmizə uyğun olaraq Novruz e, gəlir, yazım, çalırsağım adlı Novruz şənliyini keçirdi. Və burada da, yəni biz Ramin müəllim də dəvət elədi ki, yəni böyük məktəbin tədbiridir. Siz də burada iştirak etməlisiz. İnanırsınız ki, Bu sonradan müəllimlər arasında bir müzakirəyə döndü ki, yəni bu insan e, zala daxil olanda sanki bilmirəm qeyri-iradi müəllim, şagird kollektivi ayağa elə qaldılar ki, e, yəni onu başqa dillə deyə bilmirəm. Siz keşke siz o belə vəziyyəti görərdiniz. Yəni bu nədən irəli gəlir? Bu hörmətdən, özünün qazandığı e, mədəniyyətdən, hörmətdən, özünün qazandığı bunun e, gözəl kitabları var. 9-cu sinifin e, belə deyək, zəfər tarixinə aid e, e, kitabı çap olunubdur. E, yəni nə qədər tərif yox, hal, yəni o insanı oxumaq lazımdır, o insanı aşkar eləmək lazımdır. O insanla oturub hər də mən rə, rəfiqə yəni lərimlə oturub danışanda deyirəm ki, e, bu özü bir tarixdir bu insanla tanış olmaq, bu insanla bir yerdə işləmək özü bir tarixdir. Vaxt gələcək, yəni biz də deyəcəyik ki, o bundan da yüksək mən onu görürəm, zirvələrdə görürəm və onda mən ə, şəxsən özüm üçün bir şəxslə deyəcəyəm ki, bəli, bu insanla biz çinin içində illərlə işləmişik. Yəni ona həyat yolunda, işində uğurlar arzulayıram. Ə, nə yaxşı ki var. Bundan əlavə, deməli, əlavə fəaliyyətlərim də var. Müəllimliyin fəaliyyəti mənim üçün çox əzizdir. Bu fəaliyyətdən əlavə digər fəaliyyətim artıq dərsliklərin yazılmasında, onların monitorinqlərində iştirak etməkdir. Təxmini olaraq 2010-cu, 15-ci illərdən etibarən dərsliklərimizdə olan bəzi problemlərin qabarıq şəkildə görsənməsi mənim də diqqətimi çəkdi. Hər zaman istirdim ki bu problemlərin həllolmasında iştirak edim. Sonra Təhsil Nazirliyinin o zaman adı belə gedirdi. Təhsil Nazirinin ə, müsahibələri nəticəsində mən də bu işə qoşuldum. Dərsliklərin qiymətləndirilməsi üzrə ekspert fəaliyyətinə başladım. Daha sonra isə artıq ə, şərait ona gətirdi ki, mən özüm birbaşa dərsliklərin yazılmasında Ə, iştirak eləməyə başladım. Ə, artı, bu mənim xüsusi həm müəllimlik təcrübəmdə bu çox şeyləri görə bilirdim ə, və daha sonra isə ekspertlik fəaliyyətimdə ə, dərsliklərdə olan mühüm problemləri gördükdən sonra ə, gələn təcrübəni də qiymətləndirərək dərsliklərdə yeni yazılan dərsliklərdə mövcud olan qüsurları aradan qaldırmaq üçün çox çalışdıq. Təbii ki, insan olan yerdə, iş olan yerdə, təcrübə olan yerdə qüsurlar da olacaq. Hazırda dərsliklərimizdə qüsurlar da olmamış deyil, amma bunun aradan qaldırılması üçün həmişə çalışırıq və bu gün də demək artıq məktəblərdə tədris olunan dərsliklərin deməli üzərində iş gedir, iş gedir, hətta yeni dərslər üzərində də işimiz gedir. Hal-hazırda onların iqtisai müzakirələri davam etməkdədir. Bu dərslərin çərçivəsində ən xüsusi, ağır çəkisi mənim üçün olan zəfər tarixi oldu. Deməli zəfər tarixi ikinci Qarabağ müharibəsi dövründən dəvrlərinə sözündüzü bizim diqqətimizi cəlb etməyə başladı. Niyə görə? Çünki müharibənin şiddətli dövründə hər zaman öz həmkarlarımızla toplanıb müzakirələr eləyirdik. Həmin bu müzakirələr zamanı axşam cənab Ali Baş Komandanın Azərbaycan Respublikası prezidentinin çıxışlarını səbirsizliyi ilə gözləyirdik və ya hətta onun tweetlərini gözləyirdik. Çıxışlarda mənim diqqətimə belə bir məqam çəkdi ki, cənab prezident belə bir fikir söylüyürdü ki, bizim müharibədə ə, əskərlərimizin gördüyü məharətləri hökman deməli biz dərsliklərimizdə yazmalıyıq və onu şagirdlərimizə, gələcək şagirdlərimizə öyrətməliyik bunu. Süzsüz ki, hər bir müəllimin könlündən keçən kimi mənim də könlümdən belə bir ə, arzu keçdi ki, caş belə bir dərslik və yaxud dərs vəsaiti ərsəyə gələndə ə, mən də onun bir iştirakçısı olaydım. Doğrudan da insan bir şeyi könüldən, ürəkdən istəyirsə, ə, Allah onu yetirərmiş və belə bir elə muharbədən dərhal sonra belə bir layihə ə, gündəmə gəldi və bu layihəyə mən də dəvət aldım. Ondan sonra biz ə, demək ki, zəfər tarixinin ə ilkin demək yazılmaları üstündə işlədik. Burada mən həm müəllifəm Zəfər tarixi üzərində, həm müəlliflərdən biriyəm. Digər müəlliflərimizin də burada demək olan, əməyi adlandır. böyükdür. Pərviz müəllim, Niyamazdin müəllim, Hafiz müəllim və içimizdə ən gənc olan Talib müəllim də bizə qoşuldu və bu beş müəlliflə ə uzun araşdırmaların nəticəsində ə, biz zəfər tarixini ərsiyə gətirməyə çalışdıq. Düzdür, bir az yazılma ərəfəsində çox çətinliklər çəkdik. Çünki müharibə hələ yeni-yeni başa çatmaq üzrə idi, çatmışdı da daha doğrusu, amma müharibənin təsirləri getməmişdi. Bəzi hərbi sirlər var idi. Biz onları sözsüz ki, yayındıya bilməzdik və yoxdur məlumatları biz çata bilməzdik. Buna görə hər bir şeyi qısacası deyim yerindədirsə suyu belə üflərək içirdi ki, biz burada hər hansı bir xüsusiyyətləri ə, demək ki, qabarı şəkildə göstərməyək. Ə, nəhayət ə, artıq 2021-ci ildən etibarən səfər tarixi hazır oldu. İctimai müzakirədən keçdikdən sonra müxtəlif demək ki, ekspertlərin rəyləri aldıqdan sonra ə, məktəblərdə tədris olunmağa başladı. Bu gün 2024-cü ildə artıq səfər tarixi yenə də özünə ə, bəzi ə, məqamları, əlavələri alaraq məktəblərdə tədris olmaqda davam edir. Ramil müəllim mənim şagirdim olub. dərs tədrisi müddətində onun müəllimi olmuşam və sonrakı dövrdə də 20-nə yaxındı ki, bir məktəbdə, elə bu 163 saylı məktəbdə bir yerdə çalışır. Belə deyək də, ə, Ramil müəllimə mən informatika fənnə mühazirə eləmişəm. Elə məktəb dövründə də Ramil müəllimin çox ciddi, dərslərə belə e, ciddi yanaşması onun göstərirdi ki, e, bu insanda bir ciddilik var. Elə sonraki müəllim e, olan dövrlərdə də artıq e, təəssüf ki, riyaziyyat fənnini mənim tədris elədiyim informatikə riyaziyyat fənnini seçmədi. Ramil müəllimin yəni potensialı tarix fənninə daha üstün olduğuna görə tarix fənnini seçdi. Yəni məktəbdə oxuduğu dövrdə də, müəllim bir yerdə işlədiyimiz, müəllim işlədiyimiz dövrdə də, bəli, Ramil müəllim öz fənninə, öz e, işinə çox ciddidir. Yəni istər şagirdlərlə olsun, istər kollektivdə də bir e, hər bir kəs bütün müəllim kollektivi Ramil müəllimi öz peşəsinə, öz işinə ümumiyyətlə ciddi bir insan kimi tanıyır. alda verməyəcəyəm. Bir e, təcrübəli tarixçi kimi. Zəfər tarixi tədrisi olunur. Orda e, işğaldan azad olunan yurd yerlərimizin tarixi, mədəniyyətimiz, abidələrimiz, keçmişimiz, yəni hansı aspektdə, necə dərinliklərində siz onları e, izah edə bilirsiz, göstərə bilirsiz burada. E, deməli, əslində e, Zəfər tarixinin layihəsindən bir az fərqli olaraq dərslərin dərs və, vəsaitinin tam hazır olmasında biz daha çox demək ki, saziətlərin uzun da Azərbaycan tarixində bu məlumatlar haqqında geniş demək birliklər mövcuddur. Biz sırf zəfər tarixində əsasən birinci Qarabağ müharibəsindəki olan vəziyyəti, daha sonra isə ikinci Qarabağ müharibəsinə qədər gətirilən prosesi demək ki, işlə, işlədik. Bilirsiniz ki, ATƏT-in Mensk qrupu sülh şəraitində yəni sülhün davamlı olması üçün və yaxud iki dövlət arasında münaqişəni başa çatdırmaq üçün fəaliyyəti davam etdirir də, ancaq biz həmin o fəaliyyətin necə uğurlu olmamasının müxtəlif səbəblərini araşdırdıq və onları da burada gələcək nəsillərə ötürmək üçün biz bu vebsaytda qeyd elədik. Sonra isə Zəf zəfərin başa çatmasından sonra, yəni 2-ci Qarabağ müharibəsində tam geniş məlumatlarla biz daxil elədik. Dərslikdə məsələn o rayonlarımızın işğalda olan ərazilərimizin azad olunduqca onların xəritələrini və orada xüsusi şü şücaət göstər göstərən əskərlərimizi işıqlandırmağa demək olar ki, başladıq və bununla biz tək ancaq müharibə tarixi kimi yox, həm də müharibə dövründən əvvəlki dövrdə, işğal dövründə əziyyət çəkən milli abidələrimizin, ona tarixi abidələrimizin hansı vəziyyətə düşməsi haqqında məlumat vermişik. Sözsüz ki, daha sonra isə biz burada zəfər tarixinin yekun hissəsində, mədəniyyət hissəsindən əvvəldə zəfər paradının keçirilməsində, artıq bizim qələbəmizin təntənəsi kimi hər hərbi qənbətlər parkının açılması məlumatlarını da də dərsliyə daxil elədik sonrakı müharibədən sonrakı dövrdə də ə, bilir, bilirik ki münaqişə tam yekunlaşmışdı, amma bəzi ərazilərimiz hələ qalmaqdadır. Nəzaret, bizim nəzarətimizdə olmayanlardır. İndi biz belə bir planlaşdırırıq ki, artıq həmin o məlumatları da növbəti tədris ilindən və yaxud növbəti tədris illərindən etibarən həmin o yeni məlumatları da dərsimizə daxil eləyək bu haqqda məlumatlar bizim 9-cu sinif Azərbaycan tarixi və 11-ci sinif Azərbaycan tarixində də yer almaqdadır. Amma Zəfər tarixi ilə xüsusi çəksi ondan ibarətdir ki, biz burada birbaşa 250 illik tariximizə böyük bir yer verən hadisələri işıqlandırıb şagirdlərin daha da diqqətində saxlamaqdan ötürü e, bunun üstündə işlədik. Sözsüz ki, çox böyük əhəmiyyəti var və bu, bunun müsbət tərəflərini də biz şagirdlər üzərimizdə görürük. Mən e, demək olar ki, hazırda tədris etdiyim 9-cu siniflərdə də uşaqlar tərəfindən, şagirdlərimiz tərəfindən e, Azərbaycan və ümumi tarixdən əlavə zəfər tarixi xüsusi diqqətdə saxlanılır. Çünki həmin o şagirdlər e, Digər əvvəlki şahidlərdən fərqli olaraq, bəlkə bundan sonrakı şahidlərdən fərqli olaraq, onların xüsusi çəkisi onla ibarətdir ki, həm də hadisənin canlı şahitləri olublar onlar düzdür yaşları indiki 9-cu səhifədə olmuş olsa da ya və yaxud indiki 10-cu səhifədə olan şahidlər hadisənin şahid ediblər. Burada sanki özlərinin yaşadığı hadisələri artıq özlərinin iştirak etdiyi tarixi oxuyurlar. Buna bunun üçün onlar üçün çox daha çox əhəmiyyətlidir. Daha çox demək ki, qayğı göstərdiyi fəndlən biridir, bəlkə də ən başda gələndir. Verjacanın zəfər tarixi sizin üçün nədir? Kəs nə yaxşı ki bu tarixi bilirik və bir bəli. tarixçi kimi necə qiymətləndirirsiniz? Bəli. E, bəli. Demək mən elə sizin verdiyiniz bu sualı qüvvət olaraq deyim ki, 90-cı illərdə mən 1-ci Qarabağ müharibəsi dövründə özüm şahid də olmuşam. 1-ci Qarabağ müharibəsinin ağrılı, acılı anlarını yaşamışıq özümün şahidi olduğum o hadisələrin, o ə, ürək ağrıdan hadisələri ə, məktəbdə ə, şagird kimi öyrənməkdən daha çox öyrətmək fəlsəfəsində keşdik müəllim kimi hər zaman ə, şagirdlərimizlə dərs keçdiyimiz zaman ancaq ə, torpaqlarımızın işğal olunması tarixlərini öyrədirdik, tarix boyu ə, başımıza gələn müsibətlərdən danışırdıq. Sözsüz ki, artıq ə, biz ə, zəfərin ə, dadan nəsildən olduq və o zəfəri nəinki dadmaq, həm də artıq o torpaqlarımızın işğal tarixlərini yox, bu gün artıq biz həvəslə torpaqlarımızın işğaldan azad olunmasını çox böyük fəxrətlə şəcətlərimizə çatdırıb. Bunun demək olar ki, xüsusi demək çəkisi çox böyükdür. Bu bizim üçün ən böyük xoşbəxtlikdir. Şükürlər olsun Tanrıya ki, biz zəfərin övladlarıyıq. Zəfəri yaşayan, zəfəri bizə yaşadan vətənin övladlarıyıq. Ona görə biz həqiqətən ki bu zəfərlə çox fəxr edirik. Sözsüz ki zəfər tarixinin yazılmasında, ondan sonra düzdür, doğrudur, biz yalnız bunları qələmə almışıq, amma bundan əlavə bu zəfəri bizə yaşadanlar, ali baş komandanımız başda olmaqla bütün əskərlərimiz, Allah rəhmət eləsin bütün şəhidlərimiz Allah şəfalarını versin qazilərimiz. Bu zəfəri bizə yaşatdıqları üçün hamsına da mən özümə borcduram ki, bu minnətdarlığı da burada deyim. Ramil müəllimlə 20 ildən artıqdır eyni, həmin bu təhsil ocağında birlikdə çalışırıq. İş yoldaşı olmuşuq. Ramil müəllim müəllim içdədi, pedaqoji fəaliyyətlə məşğul olduğu dövrdə kollektivin rəğbətini qazanmışdı, hörmətini qazanmışdı. Ramil müəllim bir neçə dərs vəsaitlərinin müəllifi və həm müəllifidir. Ramil müəllim eyni zamanda Ramil müəllim bir yoldaş kimi, iş yoldaşı kimi də kollektivin hər bir üzvü kimi mənim də böyük rəğbətimi qazanıb. Ramil müəllim qeyd etdiyim kimi tarix dərsliyindən və zəfər tarixi dərsliyindən e, həm müəllifdir. Bir məqamı qeyd eləyim ki, Ramil müəllim Zəfər tarixi dərsliyini yazanda xüsusi bir fərəh hiss keçirirdi. Ona görə ki, o Qərbi Azərbaycan bölgəsindəndir və düşmənə bir nifrət hissi vardı və qürur hissi ilə e, qeyd eləyirdi ki, nə yaxşı ki həmin bu zəfər tarixini yazmaq mənə nəsib oldu. Mənim də bir damla köməyim, əməyim keçdi bu sahədə. Sizə təşəkkür edirəm ki, bizim tariximizin ən vacib, ən önəmli məqamlarını siz Nəzərə alırsınız, qeyd edirsiniz, yazırsınız, yaradırsınız. Sizə yaradıcılıq oxurları arzulayırıq. Hı -hı. Ən sonda planlarınız, daha nələri yazmaq, daha nələri şagirdlərimizə, gələcək nəslərimizə ötürmək istəyirsiniz. E, Deməli, əsas biz Azərbaycan təhsilinin inkişafı üçün bir çox e, sözsüz ki, layihələr var və təhsil islahatları davam edir. Ə düzdür, doğrudur. Təhsil islahatları elə bir məfhumdur ki, öz bəhrəsini birdən birə vermir. İndi biz mən məcəzən xüsusən bəzi təhsil sistemində olan yeniliklərdə və layihələrdə iştirak edirəm və bundan sonra da iştirakçı nəzərdə tutmuşam ə yeni dərsliklərin yazılmasında və yaxud dərsliklərimizdə olan qüsurların aradan qaldırılmasında yenə də aktiv fəaliyyət göstərməyi hədəfləmişəm və bu yolda da yenə də davam edirəm. Düşünürəm ki, dərsliklərimizdə olan hər hansı bir qüsurlar varsa da, o qüsurları aradan qaldırmaq üçün yeni layihələr işləyək və bunun sözsüz ki tək bu işin üzərində dəstlik müəllifləri və bu dərslik siyasəti üstündə işləyən demək ki məmurların işindən başa, başa gələn deyil mən üzümü burdan tutup orta məktəbdə tədris eləyən tarix müəllimlərimizə indi bizim fənnimiz olduğu üçün mən tarix müəllimlərinə üz tuturam. Onlar da öz demək ki, köməklərini bizə göstərməlidilər. Bizim bəlkə də görmədiyimiz hər hansı bir qüsurlar, hər hansı bir əksik tərəflərimiz varsa da, onları dərsliklər layihəsi hazırlanıb ictimai müzakirələrə qoyulan zaman orada aktiv iştirak edərlər. Çünki mən burdan inandırmaq istəyirəm ki, doğrudan da dərsliklərin yazılmasında və onların ərsiyə gəlməsində elə bir iradlara, təkliflərə çox böyük ehtiyacımız var. Bunun üçün ə, o təklifləri aldıqdan sonra yenə də biz bu dərslik siyasətində öz fəaliyyətimizi davam etdirməkdə davam edəcəyik. Sizə uğurlar hər bir zamanda bildirmək istəyirəm ki, siz həm də doktorantsız ikinci ixtisas bir qədər də bir neçə kəlmə məsələdir. Xüsusən ki Bu şərhi elədi ki, insan paralel olaraq fərqli bir işlərlə də məşğuldur. Mənim digər bir fəaliyyətim elmi fəaliyyətimlə bağlıdır. Hal-hazırda demək Azərbaycanın 18-20-ci illər dövrü tarixi haqqında demək elmi iş yazıram. Çox çətin bir prosesdir. Çox uzun vaxt aparan prosesdir, arxivdə işləmək, ondan sonra məlumatları toplamaq. Mənim də elmi işim xüsusən ondan ibarətdir ki, yalnız ölkəmizdəki olan arxivlər bəs etmir, xüsusən qonşu ölkələrdə olan məlumatları toplamaq üçün daha çox vaxt aparır və yəqin ki çətindir. Və ona görə hal-hazırda bu elmi fəaliyyət üzərində işləyirəm. Allah qismət edərsə, yaxında elmi fəaliyyətimi, yəni müdafiə edib başa çatdırmaq istəyirəm. İnşallah sizə bütün sizdə uğurlar arzuluyuram. Çox sağ olun. Bəlkə bizim evəl vasitəsilə bir deyə bilmədiyiniz, yazısından çıxan bir söz varsa, buyurub görə bilərsiz. Hə, insanın ürəyindən keçən o qədər arzular, istəklər var ki, onları hamısını bir qısa müddətdə sığdırmaq çox çətindir. Mən sadəcə olaraq bu verilmiş bu fürsətdən istifadə edərək sizin timsalınızda Azərbaycan xalqını, millətimizi Novruz bayramı münasibətilə təbrik edirəm. Allah həmişə bizə Novruz bayramını və yaxud digər bayramlarımızı xoş və ravan çərçivəsində qeyd etməyə nəsib etsin. Zəfər bizimlə olsun. ramı təndvi verdi. Zəfər tarixi dərs vəsaitinin və müxtəlif siniflər üzrə tarix dərsliklərini və dərs vəsaitlərinin Dövlət İmtahan Mərkəzinin nəşr etdirdiyi siniflər üzrə test tapşırıqlarının həm müəllifidir. Həmçinin o müxtəlif imtahan komissiyalarının eksperti kimi fəaliyyətini davam etdirir.